Bir neçə gündür ki, sosial mediada məşhurlaşan insanlar var. Bir müəllim və bir şagird. Eləcə, yəni çox sadəcə, hətta mobil telefon və yaxud da bilmirəm, indi kompüter vasitəsilə, indi görürsünüz ekranda da. Onlar bir mahnını bərabər ifa edirlər, onun üzərindən o məşhur Əlfida mahnısını birgə ifa edirlər və bütün sosial medianı qısa bir müddətdə qəhrəmanına çevirirlər. Və həqiqətən də insanlar tərəfindən çox qısa bir müddətdə böyük marağa səbəb olur onların ifası. Bəlkə də heç onlar özləri bunu gözləməzdilər. Biz də səhər tezdən düşündük ki, sabah xeyir Azərbaycan komandası ilə onları tapaq. Görək onlar harda yaşayırlar və onlara birbaşa Skype bağlantısı ilə keçid eləyə öyrənək ki, bu ideya necə yarandı, hardan oldu, necə alınır ki, bu belə uğurla əmələ gəldi, insanlar tərəfindən sevildi. Ona görə də... Ta Qazaxa, sazlı, sözlü Qazaxa. Əslində, bu Qazaxda doğulan insanların bir çoxunun belə canında, qanında var. Salamlar, sevgilər sizə. Əziz dostlar, ekran önündə həmin o gözəl insanları siz bu dəfə belə gördüyünüz o populyar formada deyil də, canlı-canlı hazırda görürsünüz. Məktəbdədirlər, səhv etmirəmsə. Deməli, Qazaxlı Süleyman müəllim və onun şagirdi, daha dəqiq desək, Qazax rayonu İsmət Qayıbov adına 3 sayda tam orta məktəbin təlim-tərbiyə üzrə direktor müavini Süleyman Həsənov və həmin məktəbin 11-ci sinif şagirdi Türkan Rəhimova qonaqlarımızdır. Sabahınız xeyir olsun dostlar, necəsiz? Hər vaxtınız xeyir. Sabahınız xeyir. Süleyman müəllim, danışın görək, sizi bu videoda görəndə, bizdə hər ikinizi görəndə çox xoş hisslər yarandı. Necə oldu ki, bu ideya ağlınıza gəldi? Kim sizə bunu təklif elədi? Bu mahnı qızımız Türkan özü təklif elədi. Dedi ki, belə-belə mahnı var, bu qıza aid bir xəstə qız var imiş, o rəhmətə ona aiddir. Yəni, elə xəstə olan uşaqlar çoxdur, elə... Oxuyaq, onlara əsr eləyək. Bundan başqa duetləriniz də var, sizin yoxsa yox? Mən sadəcə TikTok platformasında yoxam. Yoxsa bu... YouTube-da var, TikTok-da var, YouTube-da var. Yox, başqa mahnılar da ifa etmişsinizmi bərabər? Bəli, bəli, bəli. Bir neçə mahnılar var. O zaman sizin musiqi qabiliyyətləriniz var ki, siz bu qədər sevərək ifa eləyirsiniz. Yox, musiqi qabiliyyət, lübitel rus demişlər. Həvəskarsınız, olsun. Nə gözəl. Türkan xanım. Bəli. Necəsiz? Yaxşıyam, sağ olun siz. Təşəkkür eləyirik. Dərsləriniz necə gedir? Yaxşı, şükür. Bu belə oxu yaradıcılığınız görürük, əladır, maşallah. Ölkə gündəmində siz belə ulduz kimi işıq saçırsınız. Oxumağa həvəsiniz çoxdur, deyəsən. Bəli. Necə dilə tutdunuz siz Süleyman müəllimi? Niyə digər müəllimlər yox, məhz Süleyman müəllimin üzərində dayandınız ki, mən öz yaradıcılığıma, karyerama Süleyman müəllimlə davam edəcəm? Nə üçün yalnız o? İndi başa düşdük, sizin gözəl səsiniz var, amma duet ortağı kimi niyə məhz məktəbin gəldiniz, direktor müavinini seçdiniz? Süleyman müəllim seçdi məni. Süleyman müəllim siz seçdi. Mən düşündüm ki, gəlsən Süleyman müəllimi seçib ki... Azərbaycan bir söz deyim. Bizim bu qızımız 5-ci sinifdə oxuyanda bir tədbirimizdə mahnı oxudu. Xoşuma gəldi. Elə ondan mən bütün tədbirləri ona qatıram. Ay Süleyman müəllim. Ay Süleyman müəllim. Bayaq deyirsiniz ki, yox. Bəyək deyirsiniz ki, mənim belə oxuma qabiliyyətim yoxdur həvəskar kimi. Amma maşallah siz də... Qısa dəstək verirəm. Qıza dəstək olursunuz, yoxsa qız sizə dəstək olur? Deyəsən, siz qabağa getmək üçün el dilində desək, necə lazımdır? Bildiniz ki, kimin ulduzu gür parlayacaq dediniz, gəlin yollarımızı, sənət yollarımızı birləşdirək, daha da bərabər parlayaq. Bəs maraqlıdır ki, ümumiyyətlə, Türkan, sinif yoldaşlarınızın reaksiyası buna necə oldu? Hal-hazırda yəqin ki, siz öz sinifinizdə ulduzsuz. Hər kəs sizə baxır ki, həmin duetə oxuyan sinif yoldaşımız bizim. Necə sizi qarşılayırlar? Normal, yəni, elə də çox abartmırlar. Yəni, normal, sadə həmişəki kimi, yəni. 100% sizə göstərmirlər, içlərində fikirləşirlər. Kəş vaxtında biz başlayardıq oxumağa. Süleyman müəllim, ilk ifa etdiyiniz mahnı məhz Elfida idi, yoxsa ilk sizin iş birliyiniz deyək də, indi belə deyək, ilk oxuduğunuz bərabər Elfida mı oldu? Süleyman müəllim? İlk oxuduğumuz Cənab Leytenant.
Cənab Leytinan. Ha, bərabər ilk olaraq onu ifa etmişdiniz. Yaxşı, bizə bugün, tamaşaçılarımıza bugün nə ifa eləyəcəksiniz? İndi səhər tezdən oyanan, televizor açan, evdən işə və yaxud harasa tərəf getməyə tələsən tamaşaçıları ayaq saxlatdıracaq. O ifanız olar yəqin ki də, bir tövbə olar yəqin ki. Bir parça oxuyaq, elcidanı oxuyaq. Hə, söhbətimizi biraz da dadlı eləyək, şirin eləyək, musiqili eləyək. Buyurun. Musiqi yoxdur eləcə. Yox, sizin səsiniz elə gözəl bir musiqidir, buyurun. Yüzün geçmişdən qalan aşka tarif yazdırın. Bir ala turqı hüzün, yüzün kıyıma vuran. Anne karnı huzuru, çocukluğun sesi senden bana. Şimdi zamanı sızdırın. Şımartılmamış aşkın sessizliğe yakın. Kim bilir kaç yüzyıldır sarılmamış kolların. Sisliydi kirpiklerin ve gözlerin yağmurlu. Yormuşsun hakkını almış yılların. Bu kadar. Təşəkkür edirik. Bravo. Amma bir məsələ var da, bunu kütləvi sosial mediada biz çox eşitdik, dinlədik. Bəlkə başqa bir nəysə də bizə bir parça ifa eləyəsiniz. Bəlkə məsəl üçün Cənab Leytinan. Hə, onu eşitməmişik, görməmişik biz. Və yaxud da başqa ürəyinizdən nə keçirsə? Seçimi sizə bıraxırıq. Yine seni sevməkdən başqa heç bir şey yapmadım bugün. Yeni konu çaldı telefonlarım boş ver, bakmadım bugün. Ne gazete okudum ne de bir haber derdi yasakladım bugün. Kaç öpücük olmuş inanamazsın aşkı hesapladım bugün. Dün geceyle tam üç ay bir gün. Dün geceyle tam üç ay bir gün. Ben dünyanın en büyük aşığı olabilirim. Ben koynumda yüz sene bin sene durabilirim. Ben Leyla'yı, Mecnun'u, Ferhat'ı, Aslı'yı, Kerem'i bilmem ama Bağdat'ı iki gözüm kapalı bulabilirim. Ben dünyanın en büyük aşığı olabilirim. Ben koynumda yüz sene bin sene durabilirim. Ben Leyla'yı, Mecnun'u, Ferhat'ı, Aslı'yı, Kerem'i bilmem ama Bağdat'ı iki gözüm kapalı bulabilirim. Biraz da siz üçüncü mahnıya da keçeceğiz. Emin olun ki bizi sustura bilmeyeceksiniz burada. Bravo, teşekkür ederim. Bravo, teşekkür ederim. İhtisasça ne müəllim misiniz? Beden terbiye müəllim. Beden terbiye. Aha, fiziki terbiye. Deyirəm, maşallah olsun. Yəni, fiziki tərbiyə üzrə dərs keçsəz də, direktor müavini olmanız öz yerinizdə, amma həm də gör incə sənətə, musiqiyə nə dərəcədə böyük bir marağınız var ki, dediyiniz kimi, həm də bir şagirdə dəstəyinizi nümayiş etdirirsiniz. Süleyman müəllim, bir də bizə maraqlıdır ki, sizin başqa belə istedada da tələbələriniz varmı? Yoxsa bu ancaq Türkandır? Var, bizim məktəbdə var, bir 6-7 nəfər var. O da TikTok'da da var, yükləmişəm, YouTube'da da var, yükləmişəm. Onlar da mı oxuyurlar, yoxsa onların istedadları biraz fərqli sahədədir? Oxuyurlar. Onlar da oxuyurlar. Uğurlar hamısına. Süleyman mən, bir də Qazaxda yəqin ki, o insanların bir çoxunda belə o sözə, musiqiyə, poeziyaya, yaradıcılığa xüsusi bir istedadın kökləri var. Nə xoş o insanlara ki, o istedadı, o işartıları çoxalda bilir, onları yaya bilir, inkişaf etdirə bilir. Bütün məktəbinizə, bütün heyətinizə, məktəb heyətinizə bizim salamlarımızı çatdırın. Bilmirəm, indi otaqda başqa kimsə var, o kulisdə gizlənib belə hadisə yerində canlı-canlı. Yoxdur heç kim, deyirdim gələrdilər onlar da kameranın önünə. Bütün şagirdlərə bizim sevgi və salamlarımızı çatdırın. 3 sayılı, İsmət Qayıbov adına 3 sayılı orta məktəbin bütün heyətinə biz buradan salamlarımızı çatdırıq. Eləcə də Qazaxdan bizə bütün baxanlara.
Bakıya gələndə studiyamıza da gözləyirik sizi. Oldu. Uğurlar sizə. Təşəkkür edirik. Türkan, sağ olun. Sağ olun, Süleyman müəllim. Sağ olun.